Bakıda ağır yol qəzası baş verib. Nəsimi rayonunda Hyundai markalı avtomobili idarə edən şəxs yüksək sürətlə hərəkətdə olarkən nəqliyyat vasitəsinə nəzarəti itirib. Avtomobil bir saylı xəstəxananın hasarını uçuraraq içəri daxil olub. Maşının sürücüsü və sərnişi komatoz vəziyyətinə düşüb. Onlar xəstəxana işçilərinin köməkliyi ilə maşından çıxarılaraq reanimasiyaya çatdırılıb. Daha sonra avtomobil yanmağa başlayıb. Əraziyə Fövqəladə Hallar Nazirliyinin Dövlət Yanğından Mühafizə Xidmətinin əməkdaşları cəlb edilib. Alovun ətrafa keçməsinin qarşısı alınıb.